Diqqət, diqqət. Ermənistan, Azərbaycan və Rusiya başçılarının 9 noyabr 2020-ci il tarixində birgə bəyanatının birinci bəndinə Erməni mediası Azərbaycanın Qarabağ bölgəsində Rusiya sülh məramlılarının müvəqqəti məsuliyyət zonasında yerləşən Xocavənd rayonunun Tağavert kəndindən video görüntülər yayıb. Separatçılar səsküzləndirici ilə son olaylara cavab verib. Qeyd edək ki, bir müddət əvvəl Azərbaycan silahlı qüvvələri ərazilərimizdə olan separatçılara səsküzləndiricilər vasitəsilə xəbərdarlıqlar etmişdilər. Saat 00:00'dan Dağlıq Qarabağ münaqişəsi zonasında ateşin ve bütün hərbi əməliyyatların tam dayandırılması elan edilir. Bəyanatın 3-cü bəndinə əsasən Rusiya Federasiyasının sülh məramlı kontingentinin qoşunları Dağlıq Qarabağda Təmmaz xətti və Laçın dəhlizi boyunca yerləşdirilir. Rusiya sülh məramlı kontingenti Dağlıq Qarabağda sülh və sabitliyi yeganə və üçtərəfli bəyanata uyğun olaraq üzərinə düşən vəzifələri yerinə yetirilir. Kontingentin komandanlığı sizdən atəşkəs rejiminə ciddi riayət etməyi tələb edir.